Daminə Ələsgərli, Göyçay. 67 yaşlı təqaüdçü 70 gün dayanmadan yol gedib. Özü də o bu işi avtomobillə yox, məhz velosipedlə görüb. Səfərini tamamlayan Mingəçevir sakini artıq geriyə dönüb. Uzun müddətdir ki, Mingəçevirdəki orta məktəblərin birində riyaziyyat müəllimi işləyən Abid İsmailov 70 gündür ki, velosipedi ilə etdiyi səyahətini bugün başa vurub. 67 yaşlı Abid İsmailovu yaxın dostları qarşılayıblar. Səyahətdə olduğu günlər ərzində o Rusiyanın və Gürcüstanın bir neçə şəhərlərini gəzib dolaşıb. Veloturçu olduğu yerlərdə ona qarşı isti münasibət göstərildiyini deyir. O bu səyahətə düz bir il hazırlaşıb. Velosipedçi bu səyahətin onun üçün faydalı olduğunu bildirir. Bunun deməli cana xeyri var. Bir də hər bir insan bir işdən ləzzət alır. Onun hobbisidir, ne deyirlər. Bax, bu işdən də mən ləzzət alıram. Baxmayaraq ki, 70 gündə, əgər mən demişəm, bir neçə də yağışa düşmüşəm, neynəmişəm, bu heç nə demək deyil. Əsas çətinliklər var ki, məsəl üçün, mən onu deyə bilmirəm. Çətindir, olubdur. Amma mən onların hamısını dəf eləmişəm. Gələcəkdə də bu cür səyahətlər edəcəyini bildirən Abid İsmailov növbəti dəfə Avropa ölkələrinə üst tutacağını deyir. Elnar İbrahimova, Samir Mirzəliyev, Mingəçevir. Avqustun 22-sində Gürcüstanın paytaxtı Tbilisi-də Alpaqut idman növü üzrə Dünya Kuboku yarışı keçiriləcək. Milli